Neçə yaşında evlənmək lazımdır? 25-27 yaşında oğlanlar evlənməlidirlər. 21-23 yaşında, 23-25 yaşında kız evlənməlidir. 23-25? Bəli. Valideyn öz kızına 12 yaşından 18 yaşına qədər kontrolda saxlamalıdır. Mən yenə bir də təkrar edirəm, bütün valideynlərə deyirəm, əziz valideynlər, əziz analar, kızınızı döyməyən dizini döyər deyərlər. Döymək lazım deyil kızı. Kıza her şeyi başa salmaq lazımdır, aydınlaşdırmaq lazımdır, hayatı aydınlaşdırmaq lazımdır. Elə kızın hormonları bədəndə çoxalan kimi, oğlan da kırmızı tuman görən kimi sevdilər. Dəşmə, niyə deyirsiniz ki, kızları döymək olmaz və yaxud da oğlanları döymək olmaz? Keçmişdə az mı döyülmüşük? Yox, döyülmək elə döyülmək deyilik, xanım. Döyməklə adam ağıllanmaz. Döyməklə kadın da ağıllanmaz. Kişilərə də deyirəm. Sən döyməklə, kişiliklə, qışqırmaqla, bağırmaqla, dalaşmaqla arvad ağıllandıracaqsan, ömründə ola bilməz elə şey. Kadın kişinin şəxsiyyətinə hörmət edir. Bu mənim kişimdir. Bunu geyindirir, keçindirir ortalığı. Ailə özü bir dünyadır, özü bir dövlətdir. Bəli. Onun xarici işlər naziri var, daxili işlər naziri var. Daxili işlər naziri kadındır, xarici işlər naziri kişidir. Kişiləri də, evlatları da tərbiyə edən analardır. Əgər uşaqlar pisdirsə, səhvdirsə, bunun hamısını taxtıran adamın. Ana düzgün tərbiyə verə bilməyib, düzgün oxutura bilməyib.